Ermənilərin azərbaycanlılara qarşı soyqırımı törətməsinə, vandalizm hərəkətləri həyata keçirməsinə, torpaqlarımızı işğal etməsinə baxmayaraq, Azərbaycan xalqı bu təcavüzkar siyasətə qarşı həmişə əzmləsinə gərib, sabaha inamla baxıb. Bunu daim erməni vəhşilikləri ilə üzləşən Tərtərin Həsənqaya kənd sakinlərinin timsalında da görmək olar. Hazırda Tərtər rayonunun ərazi vahidliyində olan Həsənqaya kəndi iki dəfə erməni vəhşiliklərinə şahidlik edib. Birinci dəfə kənd 19-cu əsrdə ermənilər tərəfindən tamamilə dağıdılıb. Burada yaşayan insanlar qətlə yetirilib. 20-ci əsrin sonlarında 1988-ci ildən başlayan təcavüz nəticəsində Həsənqaya yenidən erməni vandalizminə məruz qalıb. Kənd xarabazarlığa çevrilib. Hazırda Həsənqaya demək olar ki, hər gün ermənilər tərəfindən atəşə tutulur. Bütün bunlar isə Həsənqaya sakinlərinin nikbin əzmini qıra bilmir. Ermənilər postayla ateşkəsi bozurlar, nə bilim, millət yaralanır, nə bilim, evdə, eşdə gəlib düşür evin belinə, nə bilim, ora, bura düşür, uşaq, zad qorxurdu, nə bilim. İndi biz vayenliyə arxaynıq, atanda hərbiçilərə şeylir, qarşısını alırlar. Biz onlara arxaynıq, ona görə 22 ildir burada elə yaşayırıq, əskərə güvənirik. 20 ildir biz burada yaşayırıq. Hər gün onlar üçün atılmamış olmaz. Atırlar. Aman ki, ona görə də biz əskərlərimizə güvənib burada oturmuşuq. Yenə də ehtiyatla dəvərdik ki, malımız, heyvanımız yuxarıda gedəndə atırlar. Ona baxmayaraq oturmuşuq da burada. Azərbaycan ordusunun əsgərlərinin ayıq-sayıqlığı nəticəsində qorxusuz və sabah inamla yaşayan Həsənqaya sakinləri işğal altında olan torpaqlarımızın da tezliklə azad olunacağına inandıqlarını deyirlər. Daşqın Abdullayev, Ziya İsmayılov, Tərtər.